Musiqi elə bir sənətdir ki, onun nə dili, nə sərhədi var. Və musiqini layiqincə təmsil edənlər, tərənnüm edən insanlar isə xalqın arasında sənətkar adlandırılırlar. Məhz birazdan, bir neçə dəqiqədən sonra bax, bu studiyamızda xalqın çox sevimli sənətkarı qonağımız olacaq. Azərbaycanın xalq artisti Şöhrət Ordenli Teymur Mustafayev. O 1939-cu ildə aprel ayının 10-da Cəlləbadda doğulub. Uşaqlıqdan musiqi təhsil alıb. Azərbaycan mədəniyyəti incilərindən, dahi Seyid Şuşinskidən, Əhməd Bakıxanovdan bu sənətin sirlərini öyrənib. O 1964-cü ildən Azərbaycan Dövlət Filarmoniyasının solistidir. Teymur Mustafayevin repertuarı muğam və təsniflərdən, xalq və bəstəkar mahnılarından ibarətdir. O dünyanın bir çox ölkələrində uğurlu çıxışları ilə vətənimizi layiqincə təmsil edib. Azərbaycanın xalq artisti, Şöhrət Ordenli, Prezident təqaüdçüsü Teymur Mustafayev. Teymur əmi, xoş gəlmişsiniz. Təşəkkür edirəm, sağ olun qızım. Necəsiz Teymur əmi? Yaxşı, Teymur müəllim deyə müraciət eləmək istəyirəm, amma mənə gəlir ki, sizin daha çox Teymur əmi deyəndə xoşunuza gəlir. Mən istəyirəm, bax, bu adı sizə kim verib bu barədə? Elə qısaca da olsa bir məlumat verəsiniz. Əvvəla icazənizlə tamaşaçılarımı salamlayıram. Hörmətli tamaşaçılar, sizi efir vasitəsilə xoş gördük. Sizin hər birinizə can sağlığı, uzun ömür, xoşbəxtçilik arzulayıram. Bu xoşum gəldi, gəlmədi qızım. Bu adı xalq verir mənə. Xalq deyir. Xalqın da ağzını bağlamaq olmaz. Nə istəyirlər, nəyi sevirlərsə, layiqdirsə o sözü deyirlər insanlara. Teymur əmi, verişimizin formatı belədir ki, yəni adətənəmiz belədir ki, biz qəhrəmanımızın uşaqlığından başlayırıq. Xalq sizi sevir, xalq sizin sənətinizə dəyər verir, dinləyir, sevə-sevə və xüsusən özəllik ondadır ki, Teymur Mustafayevin özəlliyi ondadır ki, Teymur Mustafayev, Teymur əmi adı çəkiləndə hər kəsin üzündə bir təbəssüm oyanır, qəti qorxusu yoxdur. Yoxdur. Qəti qorxusu yoxdur. Ona da gələcəyik. Amma istəyirik ilk öncə sizin uşaqlığınızdan başlayaq. Hansı ailədə doğulmuşsunuz, necə ailədə doğulmuşsunuz, necə keçib uşaqlığınız Teymur əmi? Bir bacı, bir qardaş olmuşuq. Doğulmağım... O dövrlərdə uşaqlar çox olurdu ailələrdə. Bəli. O dövrlərdə ailələrdə uşaqlar çox olurdu. Düzdür, çox ola bilərdi. Amma qarşıda müharibə vardı qızım. 41-45-in müharibəsi, o ərəfiyə düşdük biz, çox çətin günlərə, çox əziyyətli günlərə. Deməli, anamın himayəsi altında mən böyüyüb başa çatmışam. Atanız cəbhəyə getdi. Cəbhəyə getdi, bir atam yox, əmilərim, dayılarım, hamısı getdi, kənd hamısı, rayon hamısı getmişdi. Anamın himayəsində deməli, anam pambıqçıydı. Taxılçı idi, zəhmətkeş idi. Yəni, qalxosçı ailəsindən o dövrün mən anadan olmuşam. Kasıb ailədən. Yəni, anamla 3-4 yaşında pambığa gedirdim. Pambığı yığırdı o. Oxumaq uşaqlıqdan olub sizdə? Köməklik eləyirdim anama. Və mənim də dayım aşığıdır. Düzdür, dayımı görmədim. O da müharibəyə getdi, qayıtmadı. Amma anam söhbət edirdi. Anamın eşqi vardı bu musiqiyə. Anam arada zümzümə deyilirdi. Landa, mənim bu xanəndəliyə eşqim Qarabağ xanəndələrindən gəldi. Qarabağımızın Füzuli rayonunda Ağabala Abdullayev vardı. Ruhu şad olsun, ustadımın qarşısında baş əyirəm.
onun hanemi, han şunuski, bunların sesleri Seyit şunuski, benim müəllimim oldu burada. Bunlara kulağı asırdım, demeli vurulmuştum bu sənətə, bu sahəyə. Neyse o vaxtları 7 yaşından birinci sinifə götürdüler. Birinci sinifə qəbul oldum. Məktəbdə elə bir balaca zümzümə eləyirdim. Rayondan gəlmişdilər mədəniyyət evindən məktəbə ki, görək kimin burada səsi var. Gördülər ki, məni dəvət elədilər rayon mədəniyyət evinə. Orada mən birinci dəfə deməli xalq mahnılarından sürməli qız oxudum, muğamlardan Zabul Səgah oxudum. Çünki ustadım Ağbalı Abdullayevdən Zabul Səgahı eşitmişdim. Mədəniyyət evinə üzv yazdılar məni. Vaxtaşırı bir şənbə süd günləri gedirdim. Orada rayon mədəniyyət evinə orada iştirak edirdim. Qalan günləri dərs, yay tətilində gedirdim. Bu elə oldu ki, day müharibə zad qurtardı. Bitti. Atanız döndü cəbhədən. Bəli, döndü. Yəni biraz orada yəni müharibədən qayıtmışdı da yaralı idi zaddı. Gəldi malıcı aldı. Yaxşı oldu, sözüm yox. Bu atam eşidib ki, bəs bu oğlan oxuyur, xanəndəlik eləyir. Anama deyib ki, yığışdırsın. Oxumağı yığışdırsın. Oxumağı yığışdırsın. Anamın amma anamla... Onun arzusunu siz həyata keçirdiniz. Bütün analara can sağlığı, qarşılarında baş əyirəm. Anam... Qoruyur məni atadan ki, bu uşaq düşüb eşqə, anamın özündə eşqi var ki, mən xanəndə oğlum. Elə qoruyur məni, atamın da yaxşıdır hələ canı sulub, bir dənə də əlində qırmızı ağac, mən də qorxuram atamdan. Döyür sizi. Döyər, hələ döymür. Yəni ki, bu ağaca da baxsın, özünə də baxsın, xanəndəlik zat bizdə olmaz. Müharibədən gəlmiş kişiydi, müharibə görüb, ağır əziyyətlər görüb. Ona görə bu oxumaq zat yəni olmasın. Nəysə, biraz həd buluğa doldum, məni toylara dəvət elədilər. Toylara dəvət elədilər. Neçə yaşından başladınız artıq toylara getməyə? Bəli. Neçə yaşından oldu? İstədilər, bir 16-17 yaşında toylara dəvət elədilər. Mənim də mədəniyyət evinin direktori vardı, Mali Şahbazov. Çox gözəl tarzən idi. Dedi Teymur, toya istəyiblər. Deyiblər, bir cavan oğlan çıxıb, peyda olub. Gör, onu gətirin. Elə yəqin səni deyirlər, gedək. O vaxtı da 3 gün toyalardı, 4 gün toyalardı. Musiqiçili mikrofon zaten heç nə yox, cəmaat da qulaq asırdı. Etdi, oxuduq. Xalq qəbul elədi rayonda, kətlərində və gətirdiyim pılı verdim anama. Dedim, ana bunu ver atıya. Atıya pulu verəndə atam soruşub ki, bu pul hardan? Deyib ki, valla düzün deyim sənə, oğlan toya gedib, oradan gətirib. Gördüm da razılıq var. Artıq razıdır. Razılıq var, ondan sonra başladım. Və gördüm, qəzetdə elan var. Elan var ki, rayonlardan, kətlərdən Filarmoniya, Azərbaycan Dövlət Filarmoniyasına
Qəbul. Qəbul var. Əfrasiyab Bədəlbəyli, Şəmsi Bədəlbəyli, Xan Şunusqi, Əhməd Bakıxanov, Şövkət xanım Ələkbərova, Cahangir Cahangirov hörmətli bəstəkarımız. Bunlar oturub müsəfərə yaxıda. Əbülfət Əliyev, bəli. Məmməd Ağa Muradov vardı tarçalan. O və müşahidçi də Sərvər İbrahimov tarda, kəmançada Tələt Bakıxan. Dəqiq yadımdadır. Bunların qarşısında rayondan, kətdən gəlmiş məni biraz həyəcan bürüyüb. Amma ondan keçib mənim tam verməliyəm. Birinci turdan keçdim. İkinci turdan keçdim. Üçüncü turdan keçdim. Birincilik qazandım. 164 nəfərin içindən bir nəfər seçildi. 164 nəfərin içindən bir nəfər birinci yer tutdum. İkinci yer tutam da var, üçüncü yer tutam da var, dördüncü yer tutam da var. Qəbul oldu. Biz dördlük burada konsert verdik. Solist qəbul elədilər və musiqi məktəbinə imtihansız qəbul elədilər. Oranı bitirdikdən sonra İncəsənət İnstitutuna qəbul oldum. Oranı bitirdikdən sonra həyat dəyişdi. Həyat dəyişdi ki, bu bir dənə də bacım var. Qərbinə zaddı. Anam bacımı örgədir ki, de qardaşıva ki, evlənmək vaxtıdır. Aha. Bahu, evlənmək vaxtı. Deyə belə özgə adam lazımdır. Onun burada xalası qızı var. O da həkimlikdə oxuyur. Elə bu da belə baş ağrısıdır. Bizim üçün daha da xoşdur. Mən istəyirdim onun üzərinə gəlim ki, Teymur əmi sizi, yəni ki, hər kəs sevməyi sevən insan kimi tanıyır. Və istəyirdim... Başıma onun gəlib, sevmirdim məni, xala qızı. Amma siz onu gördünüz, bəyəndiniz, sevdiniz. Hə, bəyənmişəm. Bu qız heç özünü ona qoymur. Bəyənmir sizi. Qəhti, əmizəm. Amma mən düşmüşəm bunun eşqinə. Nə olursa bunu yola gətirməliyəm. Neynim, neynəməyim. O, cəhətdə başqa yerlərdə də bulaq var. Bizim də həyətdə bulaq var. Aa, biraz aralda olurlar, uzaqda olurlar. Görürəm ki, səhəngi atıb çiyinlə bizim bulağa sova gəlir. Artıq bu bir işarədir. Hə, bu bir işarədir. Mən də özümü göstərmirəm. Gəlir, suyu aparır, özünü qoymur o ana. Hə, bir cokun biridir. Hə, heç saymır. Bir dəfə gəldi, iki dəfə gəldi, üçüncü də qabalı götürdüm. Sudan gələn sürməli qız, sudan gələn sürməli qız, çox incidir küzə, səni bala çox incidir küzə. Səni elə naz ilə gəlirsən, elə naz ilə gəlirsən, gəlməyəsən gözə. Səni bala gəlməyəsən gözə, səni. Təmumən bu küzə sizin üstünüzə gəldi, yoxsa necə oldu? Reaksiyası necə oldu? Bunu oxudum, gündə iki dəfə, üç dəfə gəlirdim, gördüm, oho, artırıb. Gözündə var artıq qızın, fikrində var. Artırıb, su nə qədər işlənər. Evdə, ailələrdə az idi o vaxt. Çox gəlir su aparmağa. Bir dəfə, iki dəfə oxudum, o yan, bu yan. Dayı, başa düşdük, evləndik. Sən demə, əsas iş qızım. Evlilikdən sonra başlayır. Həyat qurandan sonradır. Uşaqlar oldu. Dörd qız, iki oğlan. Onu da deyim ki, sonra fikrimdən çıxar qızım. Qızlarım, oğlanlarım hamısı ali təhsil aldı. Orta məktəbi qızıl medallan, institutu qırmızı diplomla bitirdilər.
herkes kimi. Temur Bey, acılar paylaştıkça azalır. Herkes sizin içinizde taşıdığınız o acını bilir. Çok güzel bilir. Ben hiç vakit istememişim. Kederimi halkla bölüştürüm. Sevincimi de istememişim bölüştürüm. Bu herkesin hayatında olabilir. Ama olur. Kızım her şey olur. Gerek biz menlik bir adam. Ben ağlamaktan işim yoktu. Hiç efirlerde ağlamamışım. Ama yani bu yaşına münakaderdi. O 38 yaşlı oğlum orada avtomobil kazasında faciəli surette dünyasını değişti. Ben özümü sındırmadım. Necə doğru? Çünkü kızım çoxları qınadı. Eləsən xanəndəlik eləmirdin. Necə olursa nə qədər mən 41-45'in müharibəsini görmüşəm. Kəndimizdən kişi qayıtmadı. Təşdük qayıtdılar. Və Qarabağ şəhidlərimizi görmüşəm. Mənim oğlum o şəhidlərdən artıq deyil. Mən özümü ələ aldım və bəzi dostlar da sağ olsunlar. Çox yaxşı dostlarım var. Mənə dedilər, Teymur, sən bu xanəndəlik eləməsin. Sənlə biz dostluğu kəsəcəyik. Sağ olsunlar. Həm sənət baxımından, həm də Teymur müəllim, axı bu sizin işinizdir, bu sizin çörəyinizdir, bu sizin ruzinizdir. Teymur Mustafayevin arxasında o qədər ailə var. Yəni bəli. Onun yanında. Onun bir oğlu, bir qızı qalıb Bakıxan oğlunun. Adını qoymuşam Teymur birinin, birinin də Nazənindir. Allah onlar dursun, da Allah, Allah tərəfindən Allah köməkliyi gələdi. Sevindim ki, day mən atalıq qayğısından qutardım. Babalıq qayğısı göstərirdim. Amma sonradan qayıtdım, həm atalıq qayğısı onlara göstərdim, həm babalıq qayğısı. Və eyni zamanda, qızım, çətinliklərlə üzləşdik. Bu, ailə çətinlikləri idi öz həyatımın. Amma umumən çətinliklərlə rastlaşdıq. Ən dəyərli mirasınız sizin bu qanalınızdır. Bəli, bəli, bəli. Ən dəyərlim bu simvoldur Azərbaycanın musiqi. Çünki ritimdir. Bu ritim olmayan xanəndə, xanəndə deyil. Bəli. Bilə bilər, xanəndəlik eləyə bilər. Amma ritim çünki dünya ritmi üstə qurulur. Bəli. Yaz, yay, payız, qış. Aldığımız nəfəs belə ritmin üstündə qurulur. Hamısı. Bəli. Ona görə ki, bu qabalı da qoruyub saxladım. Bizim mahnılarımızı, xalq mahnılarımızı, bəstəkar mahnılarımızı, təsniflərimizi bu qaballa ifa eləyirəm. Teymur əmi, sizin üçün ən dəyərli olan bu mirasınızı özünüzdən sonra hansı sənətçiyə və yaxud hansı yəni muzeyə mi desəm, ümumiyyətlə kiməsə düşünürsünüz? Bu qabalı yox, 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 qızım. Bu mənə paydan pay olmaz. Bu mənə ustadımdan yad gəldi. Bunu heç kim... Mənim bir 12 dənə qabalım var. Onlar da belə sədəfli zatlıdır, filandır. Onlardan bağışlaya bilərəm. Amma bunu yox. Müəllim görməyən qızım müəllim ola bilməz. Mən müəllimlər görmüşəm. O ki, o filarmoniya qəbul olandan sonra Əhməd Bakıxanov məni evinə çağırtdırdı. Qasım İsmailov 119'da yaşayırdı. O, Əhməd Bakıxanov solaqay çalırdı.
Ama Solukay olmuyor bu. O Sakşalan olur. Onun bir sebepten, mesela sir var ki kızım, o mene danışıp neye göre sağdan sola keçip. Böyük sənətkar olub, pedagog olub. Ulu Öndər ona xalq artisti verdi 1973-cü ildə. Əməkdar incəsənət xadimi idi. O deməli, onun sayəsində məni o Azərbaycan radiosu 26-cı ildə açılanda birinci dəfə Əhməd Bakıxanovun ansamblı bizim Azərbaycan radiosu çalğı alətləri ansamblı idi o dövrdə. Çalğı alətləri ansamblı ifa edir. O vaxtdan o yaxşı sənətkarları, musiqiçiləri ansamblına yığardı və yaxşı xanəndələri. Məni apardı orada imtihan verdiyim üçlüklə Həbib Bayramov, xalq artistimiz, böyük sənətkarımız və Tələt Bakıxanov. İmtihan verdik Həbib Bayramov, Tələt Bakıxanov və götürdülər həm radioa, həm televiziyaya. Salis. Siz televiziya o zaman ilk dəfə onda çıxdınız. Bəli. İlk dəfə. İlk debütümüz oldu 1900... Haradasa bir 58-ci il idi. Artıq çıxdı. Televiziya yeni yaranmışdı. Bəli, 56-cı ildə yaranmışdı. Bəli, çıxdı. Radioa çıxdı birinci. Ondan sonra televiziyaya çıxdı. Artıq ulduzluq həyatı başladı. Bəli, başladı. Televiziyaya çıxdım. Azərbaycanda deməli çox böyük, nə cür deyim, özümü tərifləmirəm, amma sevgi qazandınız. Xalq qəbul elədi. Və bunların da hamısı mənim ustadlarımın, ustadımın Əhməd Bakıxanovun sayəsində oldu. Məni operaya dəvət elədilər. Getdim. Operada bir böyük konsert verdik. Konsert verdik. Rol oynamadım. Məcnun rolum verirdilər mənə. Dedilər, bir qız gəlib Gəncədən. Nəzakət xanım Məmmədova. O Leyli oynayacaq, sən Məcnun. Dedim ki, mən işi pozaram. Dedilər, nə işi pozacaqsən? Mən o qıza vurulacam. Ürəyinizi oxudum, Teymur müəllim. Hə, Teymur əmi. Çünki hamı bilir ki, Teymur əmi gözəllik qarşısında aciz olur. Danılmaz bir faktdır. Üzr istəyirəm. Deməli, nəsə saxladım. Onu dedim, həm də söz vermişəm də filarmoniyaya, mən oran salistiyəm. Gördüm, bu qızın talantı var. Talantı var. Gəldim Əhməd Bakıxanovun yanına, dedim, ustad, müəllim, bəs bir dənə qız var. O, istəyirəm ondan bir duet oxuyam. Müəllimin də acığı gələrdi. Onun evinə gələnlər bir qızla söhbət eləyəndə də acığı gələrdi. Gələk özü yaxşı aparasan, əxlaqlı mərifətli aparasan. Mən bunu risk elədim dedim, amma məni tanıdığı üçün Əhməd müəllim qol verdi, icazə verdi. Dedik, o gəlsin. Gəldi Əhməd Bakıxanov, Həbib Bayramovu çağırdı. Dedi, çal qoy bu qız oxusun. Çaldı, qız oxudu, xoşuna gəldi. Bir neçə vaxt keçdi, dedi Teymur, Moskvadan iki dənə rejissor gəlib, Rus. Gəlib, biz canlı oxuyanda televizirdə həmişə canlı gedirdi. Səni bəyənib, deyib ki, bu oğlanı çəkəcəyik, bunu çəkəcəyik, narodnı xalq mahnıları. Dedim, müəllim, olarsa o qızla, o nəzakətlə bir duet oxuyum. Dedi, olar. Amma məşq eləyim. Gəldik, məşq elədik. Bu keçdi, Ayqız mahnısı.
Aygız Mahallesi 1964 yılında. Bizden de Gava adlı rejissör vardı, bir de Hazı. Dururlar bunlar. Dört rejissör başladılar Azerbaycan Devlet Televizyası'nın büyük stüdyasında. Orada hansı ki canlı konsert verirdi radyoda. Hı hı. O büyük stüdyoda bizi gece saat 2 çekildi. 5 radeler çektiler. Çektiler. Alındı da. Bu alındı. Ben ondan sonra düetten sonra ben bir neçen de mahnı okudum. O da Kızıl Font'tadı. Onlar da keçdi ve bunu halk kabul eledi indiye kadar. 50 ildi. Halk kabul edilir, halkın yüreğinde yuva salıp bu mahnılar ve Azerbaycan muğamlarımızın, mahnılarımızın, halk bestekarlarının mahnıları, teslimleri çok güçlüdür. Bundan ben fəxr edirəm ki, bütün dünya bizim bu muğamlardan bəhrələnir. Teymur əmi, çok güzel söhbətimiz getdi və çox istəyərdik davam eləyək, amma istərdim sonda bir sual verim sizə. Çox qəribə bir insansınız. Biz sizdə iki şey kəşf elədik. Çox tez sevinə bilirsiniz və çox da tez də kədərlənə bilirsiniz. Bəs həyatınızda hərdən elə anlar olur ki, siz özünüz özünüzü artıq idarə edə bilmirsiniz daxili aləm cəhətdən ki, artıq yorulmuşam, artıq yetər. Hə, o qızım İnsanın özündən asılı deyil ki, məndən asılı olmuyor. Mən yenə də dəfələrlə tamaşaçılarımdan, xalqımdan üzr istəyirəm və sizdən üzr istəyirəm ki, mən burada biraz kədərləndim, biraz sevincə qovuşduq, sevindim. Bu olandır, hamı da ola bilər. Əgər yaşayırıqsə, ürəyimiz deyirlər, kişi ağlamaz. Amma ürəyimiz varsa... Bəli. Yaşayırıqsa, həm ağlamalıyıq, həm gülməliyik, ya, sevinməyi, ağlamağı, kədərlənməyi, bacarmalıyıq. Teymur Mustafayev, Azərbaycan xalqının qəti qorxusu yoxdur. Yəni, o deyiləndə artıq Teymur Mustafayev göz önünə gəlir. Bax, o qəti qorxusu yoxdur gələk. Sonda o hardan yarandı sizdə, o hardan sizin dilinizə düşdü, bütün xalqın dilinə düşdü. Vallahi bir dəfə bir dostumun çətinliyi vardı. Söhbət əsnasında o yana bu yana Allahdan vəhd gəldi ki ürəyimə. Dedim, əm oğlu, qəti qorxusu yoxdur. Allahdan o işdə düzəldi, elə o iş ondan ona keçdi və yayıldı. Qaldı. Və bizim ümumiyyətlə xalqımız nikbin xalqdır. Çox təşəkkür edirəm dəvətə görə. Çox sağ olun. Və qədimdən bir lentə almadığım bir mahnı var. Çox qədimi mahnıdır. Biraz qəhərləndim, kədərləndim. İndi alınsa bir kəlmə o qədimi mahnını, Buyurun. Çox qədimi mahnını. O vaxtları xanımlar toyu keçirirdilər. Yəni halaya gedirdilər. Aşıq zadı yox idi müharibə illərində. Xanımlar halaya gedirdi. Bir 6 nəfər sağda, 6 nəfər solda, 8 nəfər sağda, 8 nəfər solda qaballa halaya gedirdilər. Onlar oxuyurdu. Sındırın qızlar, sındırın qızlar, sındırın budaqlarını. Sındırın qızlar, sındırın qızlar, sındırın budaqlarını. Əlini ver əlimə, bala öpüm yanaqlarını. Əlini ver əlimə, bala öpüm yanaqlarını. Almanın birisinə, bala vuruldum irisinə. Almanın birisinə, bala vuruldum irisinə. Çoban olub gedeydim, gülüm qızların sürüsünə. Çoban olub gedeydim, bala qızların sürüsünə. Sındırın qızlar, sındırın qızlar, sındırın budaqlarını. Sındırın qızlar, sındırın qızlar, sındırın budaqlarını. Əlini ver əlimə, bala öpüm yanaqlarını. Əlini ver.
Çok sağ olun Teymur əmi. Allah sizə ömür versin. Sağlıqlı, uzun ömür versin. Amma sizin bu qadınlara, qızlara olan sevginiz, bu gözəllik vurğununuz, həyat yoldaşınız hirslənmir sizə bu qədər. Qəti qorxusu yoxdur əmicanı. Çox sağ olun. Azərbaycanın xalq artisti, şöhrət ordenli Teymur Mustafayev. Xalqın dili ilə desək, Teymur əmi bugün öz acısını, kədərini, sevincini bizimlə və sizinlə paylaşdı. Mən isə sonda təşəkkür etmək istəyirəm sahil metrosunun çıxışında yerləşən dəbdə nömrə 1 olan Lady Charm geyim mağazasına telefon nömrəsi 493-72-33 və stilist vizajist Səbinə İmanovaya, Kamila Gözəllik və Spa Mərkəzinə telefon nömrəsi 012-564-17-78. Növbəti həftədə növbəti qonağımızla görüşənədək.